Hər vaxtınız xeyir olsun dostlar. Deməli, belə bir məsələ var ki, insan psixologiyasında deyir ki, etməyə səbəb tapmaqdansa etməmək üçün daima bəhanələr fikirləşir insan beyni. Həqiqətən də mən yəni az qala bəlkə də mindən çox insanlara işləmişəm indiyə qədər. Və fəaliyyətim çərçivəsində hər bir zaman insanlara yalnızca yəni ingilis dilini öyrətməyə çalışmamışam. Bunun müqabilində necə deyərlər, ingilis dilindən daha da əhəmiyyətli olan mövzular, yəni insanın özünü dərk etməsi, hədəflərin planlı şəkildə qoyulması, bu yolda motivasiya, iradə gücü, vərdişlər və digər konsept. Çünki mənə görə həqiqətən də insanın karyerası, ingilis dili öyrənmə və digər biliş bir bacarıqlar texniki məsələlərdir. Nə deməkdir texniki məsələlər? Yəni istənilən insan bu günləri ingilis dili öyrənə bilər. İstənilən insan bu günləri öz karyerasında uğurlu ola bilər. İstənilən insan bu günləri yəni bəlkə də iş beynində xəyal etmədiyi hədəflərə gedib çata bilər. Amma nədir dostlar? 90-dan bəlkə yuxarı faiz nisbətində işə başlayan insanların işi yarımçıq qoymasının səbəbi heç də ingilis dilinə qarşı olan nifrəti və ya da ki az sevgisi deyil. Sadəcə bayaq qeyd etdiyim, yəni pərdənin arxasındakı məsələlər var ki, iradə gücü, motivasiya, məqsəd qoymaq, nə bilim, vərdişlər və s. bu mövzulardan xəbərdar olmamasıdır. Və ən pisi də budur ki, dostlar, insan bəzən xəbərdar olmur, ona izah edirsən, başa düşür və dəyişir. Çox hallarda isə əfsuslar olsun ki, bilmir, izah edirsən, bilməsinə rəğmən yenidən bəhanələr gətirməkdə usanmır ki, usanmır. Və təbii ki, mən hələ də görməmişəm ki, bir dənə bəhanə gətirən insan ilin sonunda ingilis dili öyrənsin. Bu tipli insanlar daha çox bir qədər, necə deyirlər, itici olurlar. Yəni, özlərinə bəraət qazandırmaq üçün bütün vasitələrdən istifadə edirlər. Səninlə dalaşırlar hətta. Bu video çəkməkdə məqsədim odur ki, dostlar, baxın, o şəkildə olmaqdan biz düşünməyək ki, qarşımızdakinə nəyisə ispat edirik. Əgər bir insan uğur qazanır və yoluna davam edirsə, sənin bu günləri boş-boşuna bəhanələri gətirmək inan ki, heç ona maraqlı deyil. Və 3 ildən sonra, 5 ildən sonra, 10 ildən sonra sən ayılanda görəcəksən ki, həmin insan nələr edib, bəlkə də nə bilim, dünya çapında bir insana çevrilib, ən azından respublika səviyyəsində çox ciddi işlər görür, sənin xəyal etdiyin işləri görür, sən isə hələ də bəhanə gətirməyə davam edirsən. Niyə? Çünki artıq beynində bu vərdiş halını alıb və sənin çox təəssüf olsun ki, bundan xəbərin olmasına rəğmən hərəkətə keçmirsən. İndi gələk mövzumuza, baxın, mən real danışmağı sevən insanım. Bəzən kurslarda sizdə uğur nisbəti nə qədərdir? 100 gələn tələbənin 99-dan ingilis dili öyrənirik. Təbii ki, bu cəfəngiyyatdır, bu real statistika deyil. Çünki siz nüfuzlu ümumiyyətlə bir dünya qurumlarının həmişə statistikalarına baxın. Ən məşhur, yəni bütün sahələrə aid olan qurumlar olar, həmişə uğur statistikasını verəndə 70%-dən yuxarı verirmirəm. Çünki bu real deyil, 90%, 95% olur. Mən xatırlayıram ki, Azərbaycanda universitetdə oxuduğum illərdə universitetdən ayrıldıq 97-95% nisbət. Mən İngiltərədə universitetdə oxuyanda 70-ə çatan insan sanki ona dahi deyirdilər. Biz zorla 50-60%-dən qutarırdıq universiteti. Yəni, reallıq bilirsiniz necədir? Reallıq çox acı olsa da, bəli. İnsanın egosuna qarşı gəlsə də, amma bir gün onunla üzləşib və onunla yaşamalı və hətta ona üstün gəlməli olacağımız bir durumdur. Yalnız bu insanlar həyatda uğur qazanır. İngilis dilinə uğur, yəni faizini mənlə soruşsanız, mən belə bir sizə cavab verə bilərəm. Bu self-study ilə başlayan hər 100 insanın, inan ki, ilin sonunda 20% uğurlu olur. 80% olmur müxtəlif səbəblərə görə. Hətta belə mən bilirlər, yəni işləyənlər də mentallıq xidməti olaraq dəstək görməyə çalışıram və başa salmaq istəyirəm ki, dil öyrənməsində müəllim tutdu əlimdən, başımın üstə durdu, məcbur elədi. Axı, onlar zaten işə yarasaydı, bu günləri ətrafındakı insanlar, kursa gedənlər ingiliscə danışardı. Deməli, işə yaramır. Deməli, hər şey səndən başlayır. Bəli, mentorun, proqramın, bunların hamısının əhəmiyyəti var. Amma 30%-dən o tərəfə deyil, 70% sənsən. Nəhayətində dərk elə ki, ingilis dilini öyrənən, əgər sənə öyrənəcək kimsə varsa, o da sənin özünsən. Səni həvəsdə saxlayacaq bir faktor varsa, o da sənin özünsən. Mən ətraf videolar, treninglər, seminarlar, bu bir neçə günlük, bir neçə həftəlik qalıcı effektlər verə bilərsən, razıyam. Çünki insanın motivasiyasının daxili və xarici faktorları vardır. Biz sənin üçün xarici faktorlarıq.
Amma sən daxili motivasiya depovu qurmadığı müddətcə nəinki ingilis dili, heç bir həyatda bacarığın yəsi olmayacaqsın. Amma bunu bacararsansa, bayaq da qeyd etdiyim kimi, artıq hər şeyi bacarmış olacaqsın. Çünki önəmli olan budur. İngilis dili yenə təkrarlayıram, texniki məsələdir. İnsanın iradə, vərdiş, bu konseptləri anlayıb işə başlayırsa, o bilir ki, bu gündə olmasa sabah öyrənəcək. Sabah da olmasa bir gün öyrənəcək. Bir gündə olmasa o bir gün öyrənəcək. Çünki o oxuyub, bilir, görüb, təcrübə edib və s. Amma bilməyən insan isə, dediyim kimi, ya bəhanələr axtarmaqda tutub duracaq, ya da ki, mənim bəxtim gətirmədi, məndə ingilis dili alınmır deyib, yenə də elə dolayısıyla özünə bəraət qazandırmış olacaq. Ona görə dostlar, self-study yolu, metod demirəm buna, çünki bu metod deyil. Self-study tamamilə təhsilə yeni baxış, baxış deməkdir hətta deyərdim. Asan deyil, sadədir, asan deyil. Amma əmin olun ki, yəni, bir günlər hamı, bir nəfər kimi, bu günləri IELTS-dan yüksək bal alanlar da daxil. Onlar zaten artık self-study'ye başlayır da, çünkü onlar da öyle düşünürler ki, IELTS'dan 8 alsan prosesi kurtarır, sonra baklar yox, hələ sən demindi prosesi başlayırmış. Necə ki, bir gün mən bunu təcrübə etmişəm, özür istəyirəm. Bu qədər dostlar. Ümid edirəm ki, bu danışığım faydalı oldu sizə və bundan sonra sözün əsli mənasında self-study nədir, nəyə xidmət edir və necə olmalıdır, bu barədə artık geniş şəkildə təəssüratınız var. Sağ olun.